Salyanda Yeni Azərbaycan Partiyasının yaradılmasının 22-ci il dönümü münasibəti ilə elmi-praktiki konfrans keçirilib. Konfrans iştirakçıları öncə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət ediblər, tədbirdə partiyanın 22 ildə keçdiyi yola nəzər salınıb. 20-ci əsrin 90-cı illərinin əvvəllərində ölkədə hərçəmərciliyin və anarxiyanın hökm sürdüyü mürəkkəb iqtisadi şəraitə yaranmış partiyanın bu gün nüfuzlu siyasi təşkilata çevrildiyi vurğulanıb, bildirilib ki, bu gün ölkənin ən böyük və ən mütəşəkkil siyasi təşkilatı olan Yeni Azərbaycan Partiyası yarandığı vaxtdan indiyə kimi həm fikirlərini bir araya gətirərək, həyatın bütün sahələrində yüksək fəallıq nümayiş etdirib. Mərasimin sonunda partiya sıralarına yeni qəbul olunmuş bir qrup Gəncə partiya vəsiyyəsi verildi.